Ağam suyun körpüsü. Yəni Turş suyun altdakı körpü. Burada müəyyən qədər çətinliklər var. Darısqallığa görə. Belə. İnşallah keçib gedərik. Qohum əqrəbədən. Buradakı bu ev salamatdır. Bunun laf belə. Bacardığım qədər evləri çəkəcəm. Sahibləri yəqin ki tanıyır, inşallah paylaşılar. İnşallah qayıdıb yaşayarım. Ağanus kəndlərimizin içində cənnət kəndlərdən biri olub. Bax, o qayda çox Niva gölü yenə oradadır. Qazəlli sonlarda çəkəcəm. Bu da yolun qırağında nov qoyulub bax. Su gəlir oradan. Mənim var deyə yox keçmiş bizim dövrümüzdən. Amma bax, bu gün belədir. Belə, belə çəkəcəm sonra gələr. Gələndə də o qazəlişin üstündə o presi bağlanması var. Görürəm onu. Çox yol erməni kimcə ədədər çəkib getmək istəmir. Orada da bir maçı var, o dağılıb bir tənə təpənin üstündə. O da erməni yerlərinə fərəsdir. Əzərin, ləkəniz adı hamısı durur. Hə, burada artıq ikinci Nivada peyda olub, mən hər gələndə birini görürüm. Hər gələndə birini görürdüm bu evdə.
ikincisi də peyda olub. Biri ortaydı, o başda ikinci üstündəki evdə, biri də bu evdədir. Düzdür, insan görməmişəm hər gələndə. Onlara yəqin göstəriş veriblər ki, çıxmayın çölə falan belə, bəşman belə. Çox güman ki belədir. Çünki burada vaxt insanlar var. Mən hər gələndə ona idi. Yeri dəyişiyorlar. Gəh o Qazəlüç maşın, gəh bu Niva. Fərqli-fərqli yerlərdə dayanırlar. Bu Niva, bu evdə, bu həyətdə həmişə dayandığını görmüşəm. Burada yaşayırıq köpək olur kimsə, it balası. Bu evdə yaşayırlar. Qazəlüçü də iki dənə, o tərəfdə də bir qazəlüç. O tərəfdəki təpəni sürkəndə yaşayırlar. Mallar da həmişə o deyə, atlar yenə də görükür aşağıda. Atlar aşağıda görükür. Yani orada 2, 4, 6, 8 dənə at. Bu qədər. Çoxlu qaramazlar da saxlayırlar buralarda. İt balaları, it. Allah lənət eləmişlər. Bu qədər.